tamamlıq. Tamamlıq cümlənin ikinci dərəcəli üzvüdür. İsmi yönlülük, təsirlik, yerlik və çıxışlıq hallarında olub, cümlədə əşya və obyekt anlayışı bildirən ikinci dərəcəli üzvə tamamlıq deyilir. Tamamlıqlar kimə, nəyə, kimi, nəyi, haranı, kimdə, nədə, kimdən, nədən suallarının birinə cavab verir adlar, ismi və feili birləşmələr, mürəkkəb adlar cümlədə tamamlıq vəzifəsində çıxış edə bilərlər. Nümunələrə baxaq. Soruşub öyrənməyi özünə ar bilmək. Nə etmə? Ar bilmək nəyi soruşub öyrənməyi cümlədə, deməli, məsdar tərkibi tamamlıq vəzifəsində çıxış edir. Fidan kitablarını çantasına qoydu. Nə etdi? goydu kim fidan nəyi kitablarını tamamlıq vəziyyətində vəzifəsində nəyə çantasına ikisi də deməli tamamlıq vəzifəsində çıxış ediblər yəni burada isim tamamlıq vəziyyətində çıxış edib biz pislik etməkdən qorxmalıyıq nə etməliyik qorxmalıyıq xəbər kim biz Biz nədən qorxmalıyıq? Pislik etməkdən. Məsdər tərkibi cümlədə tamamlıq vəzifəsində işlənmişdir. İnsanın xoşbəxtliyi hər şeydən əhəmiylidir. Nədir? Əhəmiylidir. Nə? İnsanın xoşbəxtliyi. Nədən əhəmiylidir? Hər şeydən. Deməli, burada qeyr-müəyyən əvəzlik tamamlıq vəzifəsində çıxış edir. Bütün sənədlər sənə verilmişdi. Nə etmişdi? verilmişdi. Nə sənədlər, hansı sənədlər, bütün sənədlər kimə verilmişdi? Sənə. Burda da deməli, kimə sualına cavab verən şəxs əvəzliyi, yönlük hal şəkilçili şəxs əvəzliyi tamamlıq vəzifəsində çıxış edir. Nə çat ot sualları? 2-ci dərəcəli üzvlər hansılardır? Tamamlıq hansı suallara cavab verir? Tamamlıq işlənmiş bir neçə nümunə yaz və tamamlıqları sintaktik təhlil edərək göstər.